Vaxtınız xeyir, Alın Avropa Bürosu xəbər verir. Almaniyada son 24 saat ərzində diaqnoz qoyulan yeni COVID-19 virusu xəstələrinin sayı ötən günlərə nisbətdə 2 dəfə artdı. Robert Koch Universitetinin xəbərinə görə, hazırda ölkədə təxminən 16 mindən çox yeni infeksiya qeydə alınıb. Xəbərə əsasən 24 saat ərzində isə Almaniyada 248 nəfər bu virusun qurbanına çevrilib. Elə ona görə də Almaniyanın kansleri Angela Merkel və əyalətlərinin rəhbərləri Almaniyada sərt karantin rejiminin aprelin 18-nə qədər uzadılmasına qərar verdilər. Fransa isə infeksiyaların 3-cü dalğası ilə mübarizə aparır, ancaq buna baxmayaraq aşılanmaların sayında çatışmamazlıqlar var və aşılanmaların sayına görə digər qərb ölkələrindən geridə qalır. Hökumət peyvənd tədarüklərinin gecikmələr olduğunu bildirir və çatışmamazlıqlardan şikayətlənir. Bütün bunlarla yanaşı Fransa 70 yaşdan yuxarı hər kəsi artıq peyvəndləməyə başlayacaq. Üzümüzə gələn həftədən etibarən Fransa Prezidenti Emmanuel Macron isə ölkəsinin peyvənd kampaniyasında daha təcili tədbirlər görəcəyini açıqladı. Bir peyvənd mərkəzinin ziyarəti zamanı açıqlamalar verdi Macron. Onun sözlərinə görə aprel ayından etibarən sürətimizi dəyişəcəyik və artıq peyvəndləmədə həftə sonu bayram günləri olmamalıdır. Macron bu açıqlamasından sonra daha bir xəbərim də var Fransa ilə bağlı. Fransadakı peyvəndləməni sürətləndirmək üçün Parisin Stade de France stadionu da daxil olmaqla ən böyük idman arenalarını kütləvi COVID-19 mərkəzlərinə çevirmək üçün artıq işlər görülür. Hədəf isə 10 milyon insanı aprelin ortalarına qədər, 30 milyon insanı isə yayın əvvəllərinə qədər peyvəndləməkdir. Xatırladım ki, Fransanın ümumi əhalisi 67 milyon nəfərdir. Janssen peyvəndinin isə COVID-19 virusuna qarşı bir dəfəlik peyvəndi. Ötən həftələrdə də məlumat vermişdik ki, Avropa Dərman Agentliyi tərəfindən təsdiqlənməsi gözlənilirdi və artıq bu baş verdi. Agentliyin bildirdiyinə görə bu peyvəndin Avropa Birliyi ölkələrinə çatdırılması 15 aprelə təyin edilib. Proqnozlara görə Avropa ölkələri 2021-ci ildə 200 milyon doza alacaqlar bu peyvəndlər. Bu peyvənddən bunun %10-u isə İspaniyanın payına düşür. Önümüzdəki aylarda gözlənilən 3 milyon Janssen peyvəndini isə artıq Niderland sifariş verib. İspaniyadan danışmışkən, gəlin bərabər İspaniyadakı COVID-19 mənzərəsinə də nəzər salaq. İspaniyada son 24 saat ərzində 5516 yeni COVID-19 infeksiyası qeydə alınıb, 201 nəfərin isə öldüyü bildirilir İspaniyada. Niderlandda da vəziyyət təxminən eynidir. 5063 nəfər COVID-19 virusuna yeni yoluxub, 204 nəfər isə son bir həftədə bu virustan ölüb Niderlandda. Elə ona görə də ölkədə tədbiq edilən karantin qaydalarına aprelin 20-sinə qədər heç bir yumuşalmalar edilməyəcək. Bunu dünən axşam keçirdiyi mətbuat konferansı zamanı ölkənin başnaziri Mark Rutte açıqladı. Rutte sadəcə komendant saatının vaxtını bir saat azaltdığını bildirdi. Belə ki, martın 31-dən etibarən ölkədə tədbiq olunan komendant saatının vaxtı axşam saat 21-də deyil, 22-də başlayacaq. Bax belə hələ ki, Avropadan məndə olan ən son xəbərlər bunlar idi. Siz isə reala baxmağa davam edin, çünki ən real xəbərləri sizə çatdırmağa çalışırıq. Hələlik.